Nəfər Cənabəmədə çasa top gözləyir, geriyə nötrü Məsi. Ayaltını uzaqlaşdırır, sağa çəkdi, zərbə vura bilər, Dabo zərbə indirir. Bədavidən top qayıdır, geriyə, ondan zərbə və qapı çatı. Qaydan top, Namiq Ələsgərov mübarizə aparır. Dəyişik işarəsi verir, geriyənin zərbəsini təkrarı. Çox gözəl zərbə idi, müvətli və deyik zərbə idi, amma... Qapı... Platelas. Manros. Hər halda topu xilas elədi, ötürmə dəydi, Rauf Əliyev top qapı üstündən keçir, fərq qazalda bilərdi Neftçi, inanılmaz şans Rauf Əliyevdən və ötürməni də... Emin Mahmudov. İsmail Zülfüqarlı. Ötürməsi Cənab Məndasından yaxşı alındı, geriyə və son anda Begoviç və qapı dini. Fantastik sev Begoviçdə, hətta Bordin çarəsizliyi belə qapçıya qarşı, niyəsən? Əla ötürməniz kəsti topu, ustalıqla geriyənin başına zərbəsi, amma Begoviçin də save-i save-di. Üstünlüyünə daha güclü oldu.